Başımla gəlin gətirəcəyik. Yatar. Allah qoysa. Yaxşı arzudur. Çox sağ ol. Balaca bir dənə seyid balam var. Bu müharibə qurtarmaz. Siqmal amcım. Bu maşınlar lazım olmasın müharibə üçün. Hansıqlayıb bizim elə toy bayramlarımızda elə belə işlənilsin. Yox, bir söz var da. Deyək ki, torpağı qorumu bilmirsənsə, əkib becərməyə dəyməz. Və yaxud da əksinə. İndi lazımdır da. Qoy alçın, qoşunumuz. Cəmal, mən bu elin qızıyam. Anamdır Azərbaycan. Mən onun sinəsindən süd əmib zaman zaman. Döyüyüb boyatmışam. Saf suları qanımdır. Uca dağı vüqarım, torpağı dərmanımdır. Evet. Ben yürü başlardım. Dost.